Bugündən etibarən sosial baxımından həssas qrupa aid edilən tələbələrin təhsil haqqı xərclərinin dövlət tərəfindən ödənilməsinə dair müraciətlərin qəbuluna başlanılıb. Müraciətlər e-tələbə.edu.az elektron portalı vasitəsilə iyunun 7-sinə qədər qəbul ediləcək. Bu tələbələrin sayının 16 mindən artıq olması proqnozlaşdırılır. Bu məqsədlə dövlət büdcəsindən 14 milyon manatın ayrılması nəzərdə tutulub. 2020-2021-ci ilin payız semestrində müraciət edən tələbələrin təkrar müraciət etməsinə ehtiyac yoxdur. Çünki onlar artıq sistemdə var və avtomatik olaraq onların göstəriciləri test olunur, yəni yoxlanılır. İyun ayının 7-sindən sonra proqram vasitəsilə təhlil aparıldıqdan sonra tələbələrin təhsil haqqı xərcləri ödəniləcəkdir müvafiq təhsil müəssisələrinə və onlara bununla bağlı da SMS-dən müraciət olunacaqdır.